Bəli, amadayım, bəfəm. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin və bihi nəstəin. Keçən verilişlərdə qeyd etdiyimiz kimi İmam Hüseyn əleyhissalam insanların islahı üçün gəldi və onların islahı üçün qiyam elədi. Və onları Allaha yetirmək üçün öz canını, yaxınlarının canını fəda elədi. Yaxınlarını əsir apardılar şəhər bə şəhər. İslah üçün hər nəyə razı oldu. Həzrətin Aşurada, Kərbalada düşmənə bir çox nidaları var. Onları oyatmaq üçün. Bir neçəsini diqqətsə çatdırdım. Onlardan biri də bu idi. Həzrət buyurur, İn kanə dinu Muhammedin ləm yəstəqim illa bi qətli fimə suyufi xəzini. Həzrət buyurur ki, Muhammed sallallahu aleyhi və alihi və səlləmin dini aradan gedəcəksə, dininin yaşamağı üçün mənim canım qurban getməlidirsə, Əli Əkbərimin canı qurban getməlidirsə, Əli Əsxərimin başı qurban getməlidirsə, bütün yaxınlarım qurban getməlidir, əsirlər getməlidir, elə isə ey qılıncdar, gəlin doğruyum məni. Peyğəmbərin dininin yaşamağı üçün, insanların islahı üçün ki, elə bir iş görüm, qiyamət gününə qədər insanlar bu yolla Allaha yaxınlaşsınlar, eybi yoxdur, qılınclar, doğruyun məni, doğruyun Əli Əkbərimi, doğruyun Əli Əsxərimi, əsir aparın ailəmi, təki bu din yaşasın, təki bu din qalsın. Tək ki, bu din vasitəsi ilə insanlar islah olsun. Canımı da qurban verərəm. Baxın, İmam Hüseyn əleyhissalam buna görə yaşayır. Allahın dinini yaşatdı və Allah da onu yaşatdı. İmamın digər bir nidası budur. Həzrət buyurur, Ələ və innəd-da'i ibnəd-da' qəd rəkzə beyni ithnəyni beynəssəl. Əz-zillə, həyhat minəz-zillə. Əgər istəyirsinizsə, mən seçim qarşısında qalım. Zilləti seçim, yoxsa azad olum. Zilləti seçib o zinazadəyə əməl etməkdənsə, mən o azadlığı seçirəm. O azadlıq mən üçün mühümdür. O zinazadəyə Beyət etməkdənsə, babam Muhammed sallallahu aleyhi və alihi və səlləmin dininin aradan getməyindənsə, canımı qurban verməyim daha əhəmiyyətlidir. Canımı qurban verərəm, amma o dinin aradan getməsinə razı olmaram. Həzrət buyurur ki, Ələ tərəvnə ənəl haqq la yəməl bih və ənəl batilə la yətənahi ən. Bilmirsiniz ki, haqq yalnız haqqı qoruyanlarla qorunar. Batil yalnız o batildən çəkindirilənlərlə çəkindirilər. Yəni, Həzrət buyurur ki, yalnız bizim kimi insanlar gəlib haqqı deməlidir, insanları haqqa dəvət eləməlidir. Və batili insanlara tanıtdırmalıdır. Mənim də vəzifəm budur ki, İnsanlara haqqı tanıtdıram və haqqa onları dəvət edəm. Və mənim vəzifəm budur ki, insanlara batili tanıtdıram və onları batildən çəkindirəm. Mən öz vəzifəmin icrası üçün Allah tərəfindən göndərildim. Mən Allahın elçisiyəm. Mən göndərildim ki, Allahın dinini insanlara olduğu kimi çatdıram. Bu avam cəmaatı aldatmasınlar. Bugün də belədir. Zahirdə din iddiası edib insanların başını alladılar. Doğru olmayanı insanlara doğru tanıtdırırlar. İmam da deyir ki, biz və bizim yolumuzu gedəcək insanlar, siz İmam Hüseyn əleyhissalamın davamçıları, İmam Hüseyn əleyhissalamın bu risalətinin davam edənlərisiz. Sizlər də gərək İmam Hüseyn əleyhissalam kimi insanlara haqqı tanıtdırasız, və onları haqqa dəvət edəsiniz.
insanlara batili tanıtdırasız və onları batildən çəkindirəsiz. Vəzifə budur, hədəf budur. İmam Hüseynin yolu da budur, məktəb də budur. Ona görə buyururlar, məktəbdir. Bitmədi Kərbalada İmam Hüseynin sözü. Söz qiyamət gününə qədər davamlıdır. Qiyamət gününə qədər əməl olunmalıdır. Qutarmaq söhbəti yoxdur. İmam Hüseyn əleyhissalamın yolu budur, biz də bu yolda qərar tutmalıyıq. İmam Hüseyn əleyhissalam ki, Kərbalada bu nidaları edir, sənə, mənə, hamıza bir-bir bu nidaları edir. Biz də bugün bunu özümüzə meyar qərar verməliyik. Biz də bu yolu getməliyik. Allah Ta'ala Həzrətin yolunu getməkdə bizləri müvaffaq eləsin. Siz əzizlərimi Allaha tapşırıram, gələn verilişlərdə görüşmə ümidi ilə. Sağ olun. Allah amanında. Assalamu aleykum və rahmetullahi və bərakatuh. Pənc toşudun, hə? Pənc.